Ağız boşluğu xəstəlikləri, dişdə olan, damaqda olan qanama, ağızdan gələn pis qoxu, boğaz ağrısı, boğazda olan qıcıqlanma, bir sözlə, ağız boşluğunda nə qədər ki problem var, dişin çirk eləməsi, infeksiya, bütün problemlərdə bir mükəmməl vasitə göstərəcəm ki, bu vasitə ilə tam şəkildə azad olacaqsınız. Cəmi 2 günə. Bunu görmək üçün ekranda olan plus işarəsinə toxunursunuz və ürəyi qızardırsınız. Qiyməti bütün büdcəyə uyğundur. Ucuzdan ucuz. Bəli. Məhsulun şəkli ekranlara gəlir. Dentasept qarqara. Gün ərzində 2 dəfə. Səhər və axşam. Qarqara eləyirsiniz ağız boşluğun. Hər dəfə istifadə edəndə 2 dəfə götürürsünüz, qarqara eləyirsiniz, boşaldırsınız. Və cəmi 2 günə dişdə olan çirk, damaqda olan qanama, boğaz ağrısı varsa boğaz ağrısından tam şəkildə azad olursunuz. Bütün apteklərdə satışı mövcuddur. Alın, istifadə eləyin. Ağzınız təravətli olsun, ağrısız olsun, çirksiz olsun. Videonu bəyənməyi, rəy yazmağı rica edirəm.